küçədə 6 bıçaq zərbəsi ilə qaynatasını qətlə yetirdi və hadisə yerindən qaçdı. O mənə çönəndə vurdum mənə. Bir dəfə sol böyrünə, bir dənə ürəyinə. Vurduqdan sonra arxaya getdi, baş kamaza dəydi, yıxıldı. Xuliqanlıq niyyəti ilə qəsdən adam öldürməkdə təqsirli bilinən Talih Heydərovun cinayət işi. Aralıdan adamlar gəldi. Ona görə qaçdı, çıxdım, yetişdim. Ceyhun Həmidovun təqdimatında, Kriminalda, Bazar günü, gecə yarısında.